ən son xəbərləri dinləmək üçün Global Xəbərə abunə olmağı, videoyu bəyənməyi və sonda öz fikirlərinizi bildirməyi unutmayın. Ermənilərin İsveç paytaxtında keçirdiyi aksiyaya Andötürk mövqeyi ilə seçilən PKK terror təşkilatının təbliğatçısı və yazıcısı Kudrobax ilə qatılıb. Telegraf.com xəbər verir ki, aksiya İsveç parlamentinin önündə baş verib. PKK adından çıxış edən yazıcı dəvətə görə ermənilərə təşəkkür edib. Ermənistana səbə-səbə dəstək verdiyini bildirib. İsveçdə PKK-nın himayədarlarından biri olan Baksi, PKK ilə yanaşı Fətullahçı terror təşkilatına da yardım edərək Türkiyə və Azərbaycana qarşı aparılan qara təbliğatın önündə gedib. Digər yandan İsveçdə yaşayan PKK tərəfdarı olan aktor Öznücün də sosial şəbəkədə yayımladığı videoda ermənilərə dəstək olduğunu bildirib. Azərbaycan Silahlı Qüvvələri döyüş meydanında Xocalı soyqunu törədənlərin cavabını verir. Unikal Orç xəbər verir ki, bunu jurnalistlərə açıqlamada hazırda Bərdə şəhərində olan Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev deyib. Onun sözlərinə görə artıq qondarma rejimi müdafiə naziri cəhənnəmə yola salınıb. Digərləri isə öz paylarını alacaqlar. Hikmət Hacıyev digər müsahibəsində isə biz Bərdədən sonra tərtərə gedirik. Atırlarsa atsınlar. Ermənistanla Azərbaycan arasındakı fərq bundan ibarətdir. Torpaqlarımız işğaldan azad ediləcək. Düşmən döyüş meydandan şərəfsizcəsinə qaçır. Əgər kişidirlərsə, döyüş meydanında üzə çıxsınlar, deyə qeyd edib. Yayılım ateşli reaktiv sistemlərimizin hamısı tam tərkibdə sıradadır və döyüş qabiliyyətlidir. Lentas xəbər verir ki, bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Oktyabrın 29-da Ermənistan Müdafiə Nazirliyi Gö Azərbaycana məxsus Smerci yayımlı ateş reaktiv sisteminin vurulması barədə video görüntülər yayıb. Bildiriblər ki, təqdim edilən video saxtadır və harda çəkildiyi məlum deyil. Azərbaycana məxsus Smerci yayılma ateş reaktiv sistemlərinin hamısı tam tərkibdə sıradadır və döyüş qabiliyyətlidir.